Salam dəyərli izləyicilər, Bakı Dövlət kanalının izləyiciləri. Bakı şəhəri Nərimanov rayonu, elə panoramadan gördünüz, Metroparkla üzbəüz 17 mərtəbəli binanın 16-cı mərtəbəsində 125 kvadrat qanuni lüks təmir olunmuş 3 otaqlı mənzil təqdim edəcəm sizə. Mənzilimiz təmir olunub və təmirdən sonra yaşayış olmayıb. Panorama şəhərə, dənizə, panorama möhtəşəmdir. Vitraj pəncərələr, qonaq otağından başladım. İstilik sistemi kombidir, yaxın vaxtlarda da kupça veriləcək. Qonaq otağının, deməli, twistentin yeri yığılıb, hollar bağlı keyfiyyətli, parket növündən istifadə olunub. Gözəl qonaq otağımız var, fərqli dizaynda, new classic təmirimizdir. Mənzildə bütün abur işləmələr yoxdur, nə görürsünüzsə, hamısı püskürtmə emulsiyalardır. Patolog hündürlükləri 3 metr yarımdan hündürdür. Yəni, tavan hündürlüyü möhtəşəmdir. İkili lüstur, tək lüstur bu tərəfdə. İstədiyiniz kimi buranı dizayn edə bilərsiniz. Yumuşaq dəstəyi yerləşdirmək istəsəz, mənzili aldığınız zaman köməkliyə edə bilərik. Vistentin yerini gördünüz, taxta panellər, mərmər effektli panel qoyulub burada, elektrik qutuları hamısı düzgün quraşdırılıb, internet çıxış, TV çıxış hamısı burada. Və gəlin hol hissəsinə. Giriş qapımız evin dizaynına uyğun. Dizayn olunub, yəni qapıların rəngi ilə eyni cür dizayn olunub, bağlı keyfiyyətli giriş qapısı qoyulub. Girən kimi sağ tərəfdə qardrob mebeli yerləşdirilib, pollar, lazer kəsim qranitlərdir, kantlarla yığılıb, qara kantlarla və patolog işləmələrində lüsturlarımız var. Tavan hündürlükləri superdir, möhtəşəmdir. Spotlar, buralar və new classic təmirimiz. Mənzili bir ümumi zahilim sizə, giriş qapısını gördünüz, qonaq otağımızı gördünüz. Burada yerləşir əsas yataq otağı, içində hamam otağı. Burada yerləşir mətbəximiz, deməli, kiçik sanzelimiz, ümumi hamam otağı və əlavə bir uşaq yataq otağı kimi, yəni o da böyüdür, istifadə edə bilərsiniz. Və hol sistemimizdə belə bir asarlıq qoyulub, yenə də taxta işləmələr, gözəl gizli işıqla güzgü qoyulub və gəzəyən mənzilimizi. Gəlin elə buradan uşaq yataq otağından başlayaq. Rək tonları, dizayn, new klassika və lüstur tamaslı vəziyyətdə. Buradan da gəlin bir dənə panoramanı göstərim sizə. Dəniz panoraması super, möhtəşəm görsənir. Ola bilə videoda düzgün rahat düşmür, metroparkı görsün. Yəni, panorama düz şəhərədir, qarşısında heç vaxt bağlanmayacaq. Bütün otaqlarda hamısında AUX kondisionerlərimiz qoyulub, kondisionerlər göstərək. Yenə də patolog işləmələrində gizli işıq, spot, lüsturlar tamaslı vəziyyətdədir. Tavan hündürlükləri yenə də qeyd edirəm, möhtəşəmdir. Gəlin, gəzəyən evimizi davam edək. Bu yataq otağının həmən yanında hamam otağı yerləşir. Ümumi hamam otağımızdır. Burada da duş kabin qoyulub, moydadır. Fərqli növ, lazer kəsim, qranitlər, pollar, isti poldur. Və yəni bu hamam otağın o yataq otağı üçün istifadə edə bilərsiniz. Və kiçik sanzelimiz. Burada da divariti unitaz, moydadır. Deməli, burada nə qoyulub? Onu göstərəm sizə. Bütün xətlər atılıb. Kanalizasiya xətti, su xətti, elektrik xətti qoyulub. Burada paltaryuancın yeri nəzərə alınıb. İndi burada da fərqli növ qranitlər, işıqlı güzgüsünə kimi hər şey düzgün dizaynerlər tərəfindən zövqlə təmir edilib. Gəlin mətbəximizə. Qapı hündürlükləri möhtəşəmdir. Qapıların hamısının işləmələr əl işidir qapılarda. Maşın kraskası ilə təmir olunub. Deməli, mətbəx mebelimiz tam quraşdırılıb. Üstü tökmə mərmərdir, qaz peti, aspirator, burada qabuyanın yeri nəzərə alınıb və sobalar qoyulub, tavoitexnikadan. Böyük ölçüsü, soyuducu üçün burada yeri nəzərə alınıb. Patolog işləmələrimizdən danışaq, gizli işıq, spot, lüstur, tamaslı vəziyyətdədir. Mətbəximizdə də AUX kondisionerimiz var. Kondisioner tam qoyulub və mətbəxdən eyvana çıxışımız var. Burada da TV çıxış, internet çıxış, elektrik qutuları düzgün qoyulub. Deməli, isti sistemi kombidir. Deməli, bu binaların, tanıyanlar tanıyır, bu binaların köhnə bloklarına, köhnə deyəndə ki, onlar da yeni dikilib, onların hamısına kupça verilib. Burada yaxın vaxtlarda həyət baca tam hazırdır, yəni həyət tam hazırdır. Uzağı il sonuna kimi belə deyək, ancaq 2 ay ərzində kupça verilməlidir bu bloklara da. Tam təhvil verilib, fövqəladədən də keçib, qaz verilib. Sonuncu yataq otağımız.
yenə də qeyd edirəm, köhnə arxitektur binalar kimi, yəni tanıyanlar tanıyır, tavan hündürlükləri onun kimi görsənir. Yəni, tavan hündürlükləri möhtəşəmdir. Yəqin ki, mənim boyum 75-dir, mənimlə yəni, nəzər alsanız, tavan hündürlüklərini yəni, hesablaya bilərsiniz. Pərdə taması vəziyyətdə, yenə də püskürtmə, emulsiyalar tıxırılan, taxta işləmələr, twistentin yeri, mərmər effekti panellərdən istifadə olunub, kivi çıxış, internet çıxış, elektrik qutular qoyulub, taxtın yeri nəzərə alınıb, taxt üstü buralar möhtəşəmdir. Burada da ikili düstürdən qonaq otağı kimi yəni, nəzərə alınıb. Bu hissədə kreslolar qoyub, yəni yuxudan durduğunuz zaman burada istirahat edə bilərsiniz. İndi august kondisionerimiz də öz yerində və qaldı burada əsas yataq otağımızın hamam otağı. Gözəl rəng tonları ilə qranitlərimiz işləyib burada. Deməli, lazer kəsim qranitlərdir, pollar istipoldur, divarici unitaz, duş qabin, duş aksesuarları, su şulkası, moydadır, işıqlı güzgüsü, hər şey zövqlə təmir edilir. Və belə dəyərli izləyicilər, sonda bu mənzil barədə ümumi məlumat verim sizə. Nərimanov metrosunda blokdan çıxdınız 2 dəqiqəlik maksimum piyada məsafədədir. Yəni, blokdan çıxan kimi metrodasınız. Metroparkla üzbəz, mall, park, metroparkın böyrü parkdır, təmir olunur. Bu da yaxın aylarda açılacaq, tam təmirlidir. Yəni, həyət baca da park kimidir. 2 mərtəbə yeraltı qaraj, parking möhtəşəmdir. İdman eləmək üçün müəyyən yerlər, setkalar, atraksiyonlar, hər şey həyətdə mövcuddur. Yəni, tam hazırda həyət. Bu mənzilin start olaraq qiyməti 450 min manatdır. Real alıcılara əlbəttə ki, endirim nəzərdə tutulur. Növbət çəkilişdə də görüşərik. Sağ olun.